Salam, müzakirə saatində xoş gördük hər birinizi. Bugün ölkə gündəmindən danışacaq qonağım Xural.com saytının baş redaktoru Əvəz Zeynalıdır. Əvəz bəy, xoş gəlmişsiniz. Xoş gününüzə gəlmişik, sağ olun. Çox sağ olun. Əvəz bəy, Mehman Hüseynov barədə danışaq. Ona qarşı bu həbsdən çıxmağına az qalmış bu qondarma ittihamın sizcə səbəbi nədir? Deməli, mən sizin tamaşaçılarınızı salamlayıram. Mehman Hüseynov məsələsi yeni bir hadisədir və bu yeni hadisə nə ilə xarakterizə olunur, mən deyim. İndiyə qədər bəzi adamları, bəzi siyasi məhbusları həbs müddəti başa çatandan sonra hakimiyyət bu və ya digər səbəblərdən dolayı yenidən şərliyərək içəridə saxlanmağa qərar verdi. Bunun nümunəsi çoxdur, amma məsələ ən parlaq nümunələrindən biri Əli İnsanovdur, keçmiş Səhiyyə Naziri. O, 11 il həbsdə saxlandıqdan sonra azadlığına 57 gün qalmış. Onu indi mehmanı şərlədikləri maddə ilə şərləyib içəridə saxladılar. Ondan sonra bəzi bu nardaran məhbuslarından bəzilərinin vaxtı bitmişdi. Onları da eyni maddələrlə saxladılar. Sonra Məmməd İbrahim var, AXCP-nin nümayəndəsi, üzvü. Onu da belə saxladılar. İndi Mehman Hüseynovun bu hadisəsinin niyə önəmli hadisədir, niyə digər hadisələrindən fərqlidir? Burada həm Mehman çox parlaq bloger. Onu bütün dünya tanıyır. Həm də son günlər gələn xəbərlər, yəqin o ətrafda danışacaq, son günlər gələn xəbərlər onu göstərir ki, mehman ölüm acılığına gedir və bu çox ciddidir. Yəni, mən sizə deyim ki, Azərbaycanda belə acılıq aksiyası indiyə qədər qeydə alınmayıb. Çünki heç kimlə məsləhətləşmədən Mehman Hüseynova cinayət işi açıldığı andan etibarən o aclığa gedir. Bugün artıq 11-ci günüdür aclığın. Son günlər o quru aclığı su içməklə əvəzləyib, amma bu da ondan elə bir fərqli bir şey deyil. Və dünən yayılan məlumatlar da onu göstərir ki, mehmanın daha böyük və daha uzaq görən planları var. O, belə deyim, ölmək istəyir. Və o, ölümünə qədər getmək istəyir və mən bu məsələyə cəmiyyətin çox ciddi reaksiya verəcəyini gözləyirəm. Çünki mehman sıradan bir adam deyil və o, bu məsələni ağlına qoyubsa, bu məsələni fikirləşibsən. Qardaşı da ona təsir eləmək istəyib, ancaq alınmayıb. Yox, mehmana bu vəziyyətdə təsir eləməyin mümkünsüz olduğunu mən düşünürəm. Çünki konkret olaraq mart ayının ikisində mehman azadlığa buraxılmalıdır. Yəni, mehmanın da mesajı ona görər ki, mən ayın ikisinə qədər öz həbs müddətimdir, mən onu çəkirəm. Amma ayın ikisindən sonra artıq ölüm lazımdırsa və bu cəmiyyətin hərəkətə gəlməsi üçün, bu cəmiyyətə oyanması üçün böyük bir qurban və itki lazımdırsa, qoy mənim həyatım bu qurbanlardan biri olsun. Yəni, bu məqam çox önəmlidir və bu məqamın üzərində durulmalıdır. Martın ikisinə qədər, zatən mehmanın da bir sözü yox, martın ikisinə qədər həbs müddətidir. Amma martın ikisindən sonra mən Allah göstərməsin, başqa şey düşünürəm. Ona görə də cəmiyyət çox həssas olmalıdır və hakimiyyətin, burada məxsusən hakimiyyət çox həssas olmalıdır. Yəni, belə sözlərlə oynamaq olmaz. Yəni, elə-belə gəlişi gözəl sözlər deyil bu sözlər. Mən həbsxana fəlsəfəsini, həbsxananın ruh halını çox yaxşı bilirəm. Yəni, insan orada kafasına qoyulsa öldürməyi özünü, onun qarşısını heç kim ala bilməz. Və mehmanda görünür ki, mehman bir uzun bir plan içərisindədir. Yəni, mehman bunu düşünür, planlaşdırır və mehman bunu cəmiyyətin hərəkətə gəlməsi üçün böyük qurbanlardan biri kimi özünə
bu ruslar demiş ki, bu vunuşat edir. Yəni öz-özünə təlqin edir ki, mənim ölümümlə cəmiyyət oyana bilər və mənim ölümümlə cəmiyyət ayağa qalxa bilərsə, deməli mən buna hazıram. Yəni qorxulusu budur. Məncə həm cəmiyyətin bütün qüvvələri, ictimai siyasi qüvvələr, media cəmiyyəsi xüsusilə siyasi cəmiyyə bu məsələdə məncə çox həssas olmalıdırlar. Çünki o necə deyirlər, bu xına o xınadan deyil. Cəmiyyət, ümumiyyətlə siyasi partiyalar, müxalifət partiyaları buna sizcə yetərli qədər reaksiya verilmir? Biz gördüyümüz kadrlardan da yəni ki, o qədər də effekt vermir bu. Mən həmişə həbsxanada narzorlara bir söz deyirdim. Onlar birdən bizə qarşı sərtləşəndə mən deyirdim ki, bizim dilimiz bir şeyə yaramaz. Amma bizim ölümümüzün altında qalarsınız. Yəni, bu cəmiyyət təəssüf ki, biz elə yerə gəlmişik ki, bizim dilimiz bir şeyə yaramır. Amma öləndən sonra artıq bütün yer göy bir-birinə qarışır. Biz bu məsələni bir çox hadisələrdə görmüşük. Mən də cəmiyyətə, partiyalara, əslində bizim elə siyasi partiyaların da elə bir gücü qalmayıb. Məxsusən hakimiyyətə elə bir növ səslənmək istəyirəm ki, mehmanın dirisi sizə bəlkə problem deyil, amma ölüsü çox ciddi problem olar. Allah eləməsin. Bu kadrlardan görünür. O gün uşaqlar məzəng eləmişdilər, bəzi dostlar. Onlar aclıq aksiyası keçirmək istəyirdilər. Onlar ölkədə bir otaq tapa bilmədilər. Yəni, indi vəziyyət odur ki, bu obyektiv səbəbdir. Əslində, burada mən subyektivin də bir tərəfi yoxdur. Hakimiyyət o qədər baskıcı və hakimiyyət o qədər bu məsələnin üzərinə yeriyir ki, bu mehmanın son hadisəsində də, bu aksiya hadisəsində də göstərdi. Yəni, ən elementar, ən sakit, ən normal aksiyalardan birində dörd qadını biri kişi idi onun içində cərimələdilər, 300 manat, 400 manat. 4 nəfərə də sutka verdilər 21-22 gün etibarilə. İndi onun içində bir Əfqan Sadıqov olayı var ki, o da bir başqa hadisədir. Adam, ümumiyyətlə adama göz açdırmırlar. Durmadan ona həbsxanadan çıxır bir ay, bir həftə keçir, bir də bir ay. 27-si çıxmışdı, heç biz onunla görüşməmişdik. Tabi bu o qədər adi hal olub ki, elə deyirik ki, azadlıqdasan, hə, elə görüşərik deyən kimi bu adam bir də gedir. Yəni, bunun özü ayrı-ayrılığında Mehman Hüseynov kimi, o da bizim gözümüzün önündə baş verən bir dramdır. Yəni, adamı bu qədər və müəyyən, deyək ki, bəyanatları ola bilər, Əfqanın müəyyən sərt danışıqları ola bilər ki, onu biz həmişə müəyyən dərəcədə özünə də deyirik. Amma bu son iki həbsin bundan heç bir əlaqəsi yoxdur. Sadəcə bu adam əlində telefon, kamera, etiraz aksiyasını çəkir. Vəssalam. Və bu dəfə fikir verin ki, 4 jurnalisti birdən həbs eləmişdilər və onun ikisi xanım jurnalistləri idi və onları təxminən 4-6 saat müddətində saxladılar və bunun içində Meydan TV-nin bir jurnalisti, tanınmış jurnalistlərimizdən Sevinç Vaqif qızı da vardı. Mən o bu məsələni hərbi vəziyyətə oxşatdım. Yəni, əgər indi bu yeni il təzə başlayıb, bu yeni lovqatından heç insanlar çıxmayıb, mehman da içəridə aclıq elan edir. 3 insan, 4 insan, 5 insan və çox manidardır ki, bu insanların da, bu aksiyanın da əksəriyyətini təşkil edən qadınlardan ibarət idi. Yəni, bu insanlar mehmana azadlıq tələbinlə küçüyə çıxırlar və təxminən 12-13 adam həbs olunur. Bunun təxminən 4-5 adamı gecə saat 12-də buraxılır. Mən də getmişdim və elacca qalmışdı, mən də orada həbs eləsinlər. Çünki bir cavan polis var idi, həddindən artıq agresiv idi. Bizi məhkəmənin içərisindən çıxartmaq istəyirdi və eşitdə də yağış yağır. Mən də buna deyirəm ki, məhkəmənin burada duraq. Çünki eşitdə yağış yağır, qadınlar var burada. Deyir ki, mütləq məhkəmə sədri əmr eləyib. Məhkəmə sədrinin əmridir. Deyirəm, axı, sən polissən. Məhkəmə sədri sən əmr eləyə bilməz. Məhkəmə sədrinin əmri ədliyyə polisi üçün keçərlidir. Hə, yox, çıxın filan. Dedim, sən deyəsən bəhanə axtarırsan adam tutmağa.
Dedim, mənə bəhanə falan lazım deyil, mən elə tutaram. Yəni, polis serjantı, silahlı polis adamla belə danışa bilmir bu ölkədə, belə danışa bilməz. Əgər polisə o aqressiya verilibsə, deməli, o aqressiya polisə yüklənir. O aqressiyanın arxasında duran deyib ki, tutaq ki, polis rəisi deyib ki, gözünün yaşına baxmayın, məsələn, əzin, düzdürmü? Polis rəisi onu deyibsə, deməli, buna nazir deyib. Nazir də deyibsə, deməli, buna ən yuxarı səviyyədə sanksiya var. Bu yaxınlarda Əli Kərimlini həbs eləmişdilər, AXCP sədrini, noyabr ayının 17-sində. Əli Kərimli həbsdən çıxandan sonra o məsələlərdən danışdı və polisdən çox razılıq elədi. Dedi ki, polis son dərəcə mədəni, son dərəcə qayğı keş. Mən də onu elə hesab edirəm. Çünki polisə tapşırmayanda, onu Əli bəy də demişdi, polisə tapşırmayanda, polisə xüsusi aqressiv ol deməyəndə polis bu işə qarışmır. Amma bu mehman hadisəsində polisə tapşırıblar, xüsusi aqressiv ol deyiblər. Yəni, mən də bunu hərbi vəziyyətlə müqayisə elədim. Bu nə deməkdir, bilirsinizmi? Ola bilər ki, yaxın günlərdə ümumiyyətlə heç kim küçəyə çıxa bilməyir. Məsələn, bu qeyri-rəsmi elə bil ki, küçəyə çıxma qadağasının gətirilməsi kimi bir şey. Fövqəladə vəziyyət. Fövqəladə vəziyyətdən də yuxarı bir vəziyyət var qanundan. Bu, hərbi vəziyyətdir. Yəni, hərbi vəziyyət nə deməkdir? İstənilən yerdə, istənilən insanı, yəni mobil telefonu, indi belə şeylər deyirəm, sonra da bunların ağlına düşər, bunu eləyərlər gerçəkdən. Yəni, mobil telefonu çıxartma qadağası qoya bilərlər. Çıxartma mobil telefonu cibinə. Zəng gələndə cavab ver, məsələn. Çünki mən bu Əfqan Sadıqovu gördüm, bu elə əlində bir telefon var idi, elə bax, beləcə çəkir. Sən bu adamı götürüb 22 sutka, bir aylıq, bir, indi güya ki, bunun həbsindən bir 5-6 ay götürmüşdür, da onu qaytardılar, bərpa elədilər. Da. Yəni, hakimiyyətin 2019-cu ildə nə planı varsa, bunlar Qarabağımı verəcəklər, bunlar təslimci sazişmi imzalayacaqlar ki, bizdə belə bir informasiyalar var. Bunlar nə iş görəcəklər ki, bunlar cəmiyyəti bu qədər sendirmək istəyirlər. Yəni, mehman 100 minlərlə fanı, deyək ki, abunəsi, səhifəsi olan bir adam, gənc bir bloger, bunun elə bir böyük siyasətlə də məşğul olduğu yox. Bu elə prikola, mırta videolar çəkən bir adamı. Sən götür, həbs elə durduq yerdə. Ondan sonra onun həbs müddəti başa çatanda sən onu bir də artır. Kim üçün artırırsansa artır. Emin Hüseynov Avropada nə edirsə edir, bunun mehmana nə əlaqəsi var ki? Və sən ölüm aclığına gedən bir adamı ümumiyyətlə tüküm tərpənməsin. 11-ci gündür bu gün. 11 gün aclıq elan eləməyin nə demək olduğunu bəlkə siz bilə bilməzsiniz. Amma mən həbsxanada bilirəm nə deməkdir. Və bu adam beyninə qoyub ki, martın 2-sində mənim azadlığım olmasa mən özümə qıyacam və bunu ciddi yanaşmaq lazımdır. Yəni, inşallah ki, olmasın bu şey. Amma olsa bunun vəbalının altında bir ölkə qala bilər. Bütün Azərbaycan dövləti bu ölümün altında qalar və bu ölümün altından çıxa bilməz. Biz Elmar Hüseynovun ölümünün altından çıxa bilmirik ölkə olaraq. Biz həbsxanada öldürülən Novruz Əli Məmmədovun ölümünün altından çıxa bilmirik. Biz Rafiq Tağının ölümünün altından çıxa bilmirik. Biz Rasim Əliyevin ölümünün altından çıxa bilmirik. Bu nə deməkdir yəni? Bu ölkədə ölüm bu qədərmi belə sadə və ucuzdur? Adam aylar əvvəldən, bu gün yanvar ayının 5-idir, 27-sindən də bu proses başlayıb, onu kürdəxanaya gətiriblər. İndi cəmiyyətin etirazları var sosial şəbəkələr səviyyəsində. Amma artıq ən xırda bir etirazı bir neçə qadının, bir neçə gəncin küçüyə çıxıb, heç o hadisələrdən də bizim xəbərimiz olmadı. Şəxsən mən bilmirdim o hadisə olacaq deyə bir məlumat yox idi. Elə birdən qəfildən baxdım ki, canlı verirlər. Siz qəfildən 10-15 nəfərlik bir buna etiraz aksiyası da demək olmaz. Buna icazəsiz aksiya da demək olmaz. Buna heç bir şey demək olmaz. İnsan 3-4 nəfərlik buradan çıxırıq deyirik ki, mehman azadlıq. Yəni, sən buna görə bu qədər şiddətlə cəzalandırırsansa, deməli, bu artıq bir doğrudan böyük bir siyasi prosesdir və bu göz qorxutmadır. Adam orada nə demək istəyir hakimiyyət? Bunun tərcüməsi nədir? Bu deyir ki, mən sizi həbs eləyərəm, şərliyib həbs eləyərəm. İstədiyim qədər sizə
il verirəm. 8 il, 9 il, 10 il Talib Ağırzadəyə 20 il veriblər. Eyni təxribat Talib Ağırzadənin başındadır. Bu deməkdir ki, bu bir ümumi dövlət siyasətinə çevrilir. Mən sizə bu qədər iş verə bilərəm. Siz yaşasaz, tutaq ki, da Əli İnsanov kimi, bu ili başa vursaz, 11 ili və ya Mehman kimi 2 ili başa vursaz, mən sizi buraxmaya bilərəm. Yenidən sizə iş yükləyərəm. İndiki maddə ilə Mehmana 5 il, 6 il, 7 il iş verə bilərlər ki, Əli İnsanova eyni maddə ilə 7 il iş verdilər. Ha, ondan sonra siz orada yenə də üzvüzə salıb yaşasaz, mən yenə də sizə iş verirəm. Bir hadisə var idi, onu media hələli unudub, bu Lamiyə adlı bir qız vardı. Aslan Aslanovun oğlunun qətlində ittiham olunan. Bax, həmin Lamiyəni bir dəfə müddətini başa vurdu. Şərlədilər, bir də artırdılar. Bir də başa vurdu, bir də artırdılar. O qız əgər ağlını işlədib, o həbsxana mühitində o hadisəni eləməsəydi, bir o çox da o ayrı bir hadisədir ki, o qız o uşağı necə doğdu, necə oldu bu penitensiyar sistemdə belə şey mümkün deyil. Penitensiyar sistem, mövzunu birini qoyub o birinə gedirəm, başından sonuna həbsə girməli idi Lamiyənin hadisəsinə görə. Hadisə o qədər böyüdü ki, sakitcə qızı buraxdılar. Axı, bu hadisə necə baş verdi? O hadisə baş verməsəydi, o qız həbsxanada öləcəkdi. Mənim yadımdadır, indi mənim gündəliklərimdə var, yəqin çıxanda tanış olacaqsınız. Mən həbsxanada azadlığa çıxacağım təqdirdə qarşıma qoyduğum əsas məsələlərdən biri Lamiyənin azadlığına nail olmaq idi. Çünki içəridə mən eşitmişdim, içəridə bilirdim ki, bu cavan, bu gəncəcik qızı burada öldürürlər. Vaxt qutarıb bir də artırırlar, vaxt qutarıb bir də artırırlar. Bax, belə bir ovqata girir ölkə və ölüm aclığına girirsən xeyri yox, o birinə girirsən xeyri yox. Hakimiyyət bununla demək istəyir ki, ya nəyəsə hazırlaşır, ya bir total bir qorxu, xofu yaradır və hamıya deyir ki, evdən işi çıxmıyor. Əvəz bəy, bu dediyiniz kimi az sayda insanın etirazı idi. Yaxşı, bunu başa düşdük polisin reaksiyasını. Bəs özləri də deyir ki, hamıya bəyan edir ki, söz azadlığı var bizdə. Jurnalisti peşə fəaliyyətini yerinə yetirərkən tutulan 8 nəfərdən yarısı jurnalisti. Buna necə haqq qazandıracaqlar? Yo, bunlar artıq ölümlə oynayırlar. Bunlar heç Mehmanın bu ölüm aclığına reaksiya vermirlər. Bunlar, dediyim kimi, Əfqanı həbsdən çıxıb bir həftə keçməyib yenə həbsə salıblar. 2017-ci ildə bu adam 3 dəfə aylıq həbsə girib. Yəni, bu bir mesajdır. Hətta məndə, deyəsən, sizin də bir əməkdaşınız həbs olunur. Nurlan, ikinci artıq ikinci dəfədir. O da ikinci dəfədir. Ona da 21 sutka veriblər, deyəsən. Bir dəfə bəri cərimə olundu, Əli bəylə bir yerdə tutulandı. İndi də 21 gün. Hə, yəni, bu bir həm də, bilirsən, bu adamları qaralayıb müəyyən, elə bir ki, bunların qara siyası var. Elə onu polis görən kimi, onun sifətini görən kimi, eyni adamları götürür, aparır. Yəni, bunun heç bir izahı yoxdur ki. Bunun heç bir izahı yoxdur. Hələ onun arxasında, yenə deyirəm, Mehmanın, dünən vəkilinin çox həyəcanlı Şəhələ xanımın açıqlamaları oldu şəxsən. Mən də danışdım Şəhələ xanımla. Mən şəxsən çox narahatam. Avropada nə baş verir, mən onu bilmirəm. Emin Hüseynov nə düşünür, mən onu da bilmirəm. Amma mən bircə onu bilirəm ki, Mehmanın bəyanatları çox ciddidir və bu hakimiyyət verdiyi qərarı geri oxuyan hakimiyyət deyil. Bu Mehmanı ayın ikisində azadlığa buraxmayacaq. Mehman da verdiyi sözdən geri çəkilən deyil. Mehman da nəsə bir yolunu tapıb, artıq özünü də ona hazırlayır. Böyük ölüm, böyük nə bilim hadisə, böyük itki. Bu bir ideoloji şeyə doxşuyur. Yəni, Mehman özündə artıq elə bil ki, indən sonraki həyatını biraz ideolojiləşdirib. Bilsən, adam başına qoyur ki, mən öləcəm artıq. Ona da özünü hazırlayandan sonra bunun dönüşü çətin olur. Ona görə də cəmiyyətin, bu cəmiyyətdə müdrik adamlar qalıbsa, ağıllı adamlar qalıbsa, fəal adamlar qalıbsa, bunların hamısını yığılıb bu məsələyə bir son vermələri lazım. Çünki Mehmanın həyatı çox ciddi şəkildə təhlükədədir. Mən şəxsən çox əndişəliyim. Heç bir zaman indiyə qədər kimlər aclıq eləyib, kimlər nə bilim nə eləyib, kimlər nə işlər görüb, yoxa çıxıblar, 5 gündən sonra tapılıblar filan, mən heç birinə bu qədər narahat olmamışam. Amma mən mehman, elə bil ki, hər gün özüm mehman kimi, çünki mən o günləri yaşamışam axı. Həbsxanada
bir günlük mənəvi, psixoloji, depressiya insanın özünü öldürməsinə səbəb ola bilər. Mən 1158 gün oranın içərisində o ovqatı görmüşəm, gözümün qabağında özünü asanları görmüşəm, damarını çiğniyib, damarını yiyənləri görmüşəm. Nə bilim, güya bıçaq vermirlər, nə bilim, nə vermirlər, kəmər vermirlər ki, bu özünü asmasın, amma bu damarını yemək nə böyük şeydir. Yəni, insanların o həddə adamlar özlərinə qeyir ki, onun üçün nədir? Ümid ölsün. Ümid ölsün, yaşam həvəsi ölsün, adam beyninə qoysun. Mən mehman üçün ondan qorxuram. Çünki adam, bu qədər tanınmış adam, Azərbaycan cəmiyyəti buna bir şey eləyə bilmir. 2 ildə getdi. 2 ildə bu axıra kimi dözdü, oturdu. İndi yenidən bir 5 il, mehman üçün bilirsiniz nədir? Yenidən bir 5 il, cavan, hərəkətli, iş görmək istəyən adam, belə bir, özəm, mehman çox şən, çox progresiv. Deyirəm də, bəzən mırta videoları 100 minlərlə baxırdı. Çünki onun içində bir ironiya vardı, bir sevgi vardı, bir zarafat vardı, bir mırt vardı, məsələ də. Sən bu zarafat edən adamı götür, apar içəri. Mən içəridə deyirdim, birdən məndən soruşur, deyirdim, valla, deyirsən, bu hakimə zarafat başa düşmür. Yəni, apar içəri, adam ciddi-ciddi oturdu orada, ondan sonra da yeni bir maddə yüklə, 5 ildə bunu mehmana iş verildi, elə bir mehman iraq olsun, öldü da. Və cəmiyyət də buna susur. Cəmiyyət susmur. Cəmiyyəti o hala gətiriblər. Dünən 3 nəfər, 5 nəfər cəmiyyət susan cəmiyyət oxşamır axı. 150-dən çox siyasi məhbus olan, başdan ayağa total etiraz edən, Azərbaycanda bu hakimiyyətə etiraz eləməyən artıq bir adam belə yoxdur. İctimai legitimlik itib. İctimai legitimlik yoxdur hakimiyyətin. Bu, yalnız zor yumruq üzərində, yumruqla saxlanan bir hakimiyyətdir. Onun fərqindədirlər. Ona görə də hər yandan, yaxşı, ildə 2 dəfə, 3 dəfə, hətta 4 dəfə əf sərəncamı verilirdi. Və bu verilməlidir. Qanun bunu əmr eləyir. Qanun əmr eləyir ki, prezident sən, İldə, dünyada da var bu. Dünyada niyə o qədər bilinmir? Ona görə ki, orada şərlənib tutulanlar yoxdur. Ona görə prezident lazım olanda əf verir, yazığı, yüzüğü və yaxud da ki, nəsə. Bizim prezident artıq əf sərəncamı vermir. Yeni ildə hamı gözlədi, verilmədi. İndi biz Novruz bayramı gələ, gəlməyə, heç belə getsə Novruz bayramı da gəlməyəcək tabi ölkəyə. Orada versə verdi, verməsə vermədi. Yəni, insanları taleyinin axarına və tam ümitsizliyə tərk ediblər bu ölkədə. 100 minlərlə insanın heç bir şeyə ümidi yoxdur. Əslində, pis odur. Və mehman da bu ovqata girir əslində. O zaman 1990-cı ildə birdən deyirlər bizə də Fərizə niyə intihar elədi. Çünki bizim o sevgililər günü məsələmiz var idi. Bütün ölkə ağlayırdı, tank girmişdi. Bush bizim arxamızdan çəkilmişdi ki, bu Qarbaçov düz eləyib. Özal qardaşımız, canımız, Türkiyənin prezidenti bəyanat vermişdi ki, onlar şiədir, onlar məsələsən İran məşğul olsun. Tank girib, yeri göyü dağıdıb, birdən də bir gəncəcik Fərizə var, İraq olsun, qadınlar bəlkə elə şeyi hiss eləyə. Bir dənə İlham var, İlham da gelib tank vurub öldürüb İlham. Bu adam hansı mənəvi psixoloji ovqatda bir deyişdir ki, İlhamı qəbirdən çıxarırlar, gəlir, adam hesablayır, beyinir, bu o hadisədə də mən bəzi bənzərliklər qururam. Fərizə Sadınla içmişdi, o uksusdu, nədir? Onu Sadınla içmişdi, İlhamın məzarı evə girəndə Fərizənin məzarı çıxdı. Siz buna intihar deyə bilməzsiniz. İntihar evdə, deyək ki, keçimsizlikdən olur, maddi sıxıntıdan olur, intihar, məişət hadisəsidir intihar. Bir qızı sevir, o qız onu sevmir, adam düşür, depressiya gedir, özünü atır. Yəni, intihar o hadisədir. Bax, bu hadisə ölkə indi o ovqata girir. Və adamların heç bir şeydə ümidi yox. Hamı bu ölkədən getməlidir mi? Və ümumiyyətlə, niyə getməliyik ki, biz öz ölkəmizdən? Mən, məsələ, xarici ölkədə yaşaya bilmərəm. Digərlər yaşayanlara da hörmət edirəm. Amma 10 milyon getməlidir mi ölkədən? Həmin o psixoloji ovqatın içindədir ölkəmiz indi hazırda. Ona görə də indiki vəziyyətdə bu belə bir ümitsizlik kimi, bilməm, çıxmadı ki, danışıram, amma heç bir halda ümitsizliyə düşmək olmaz. Yəni, məmləkətdə hələ də gözəl insanlar var, hələ mübariz adamlar var, hələ 150 adam içəridərsə, onların ailəsi onların heç birindən imtina eləmirsə, onun arxasından gelib gəlirsə, bu böyük bir təbəqədir. Ona görə də məncə mübarizə davam eləməlidir və biz mehmanı xilas komitəsimi, mehmanı xilas qrupumu, mehmanı xilas hərəkatımı bizim martın 2-sinə qədər çox ciddi çalışmamız lazımdır.
Petisiyamı olunmalıdır, bilmirəm, Obama nə idi? O dəliyə mi çıxılmalıdır Trumpa, o ağıllıya mı Merkelə mi deyilməlidir? Nəsə olunmalıdır, çünki məsələ o qədər ciddidir ki, Azərbaycan hakimiyyətinə ən yuxarı səviyyədə izah olunmalıdır ki, bu məsələ göz görə-görə gedir və insanları belə eləmək olmaz. Adam həbsxana çəkdi, burax adam çıxsın azadlığa, ondan sonra yenə tutarsan, 3-4 aydan sonra fasilələ yenə həbs elə də bu Əfqan Sadıqlı kimi. Bu Qarabağ məsələsini toxundunuz, dediniz ki, hakimiyyət deyəsən Qarabağı vermək istəyir. Qarabağ komitəsinin mitinglər cəmi bir dəfə icazə verildi. Sonradan icazə verilməməyinin səbəbi sizcə nədir? Bizi ciddi almadılar, mehman kimi. Mırta bizə icazə verdilər. Və bizdə də partiya deyilik, siyasətçi deyilik, bir siyasi partiyalar bloku deyilik. Hökumət icazə verdi və dedi ki, qoy bir 300-500 adam gəlsin, bunların da biz ağzını bağlayaq və salam. Və elə oldu ki, 29 sentyabr mitinginə 10 minə qədər adam gəldi. Heç bir halda gözləmədiyi, hökumətin heç bir halda gözləmədiyi. Yəni, bunlar təxmin edirlər ki, artıq Azərbaycan xalqı yoxdur. Biz necə istəsək, cəmiyyəti dizayn edə bilərik, kəsərik, tikərik, elə bilin ki, bu parçadır da. Bu parçanı hansı yönünə istəyirsən, kəsirsən, biçirsən, tikirsən da. Hökumət cəmiyyəti və milləti elə bilmişdi. Amma bu belə olmadı və hökumət bundan çox ciddi əndişələndi. Əgər bir qrup sədri olmayan, təşkilatı olmayan bir qrup adamın çağırışına 10 min insan gəlirsə, deməli, Qarabağ məsələsi bu ölkənin içərisində hələ ayaqdadır. Ondan sonra bizə qarşı müəyyən təbliğatlar başladı həm hakimiyyətdən, həm öz dostlarımız tərəfindən. Və bu miting məsələsini hökumət rəfə qaldırdı. Amma bundan əl çəkmək məsələsi də yoxdur bizim gündəmimizdə. Mitingdən icazə vermədilər, 24 noyabra miting təyin elədik, icazə vermədilər, 15 dekabra miting təyin elədik. İndi onların məhkəmələri gedir, o məhkəmələr Avropa məhkəməsinə qədər gedəcək və yanvarın 1-ci 10 günlüyündə artıq, bu önümüzdəki günlərdə biz yeni miting tarixini açıqlayacaq. Kim nə eləyir eləsin? Bütün elimiz elində sonunda sözümüzün həmişə sonu zaten nə olur da? Qarabağ komitəsində də biz bunu dəfələrlə demişik, yazılarımızda da demişik. Bu mehman hadisəsi də birbaşa ona bağlıdır. Cəmiyyətin azad insanlarıdır cəmiyyətin bütün problemlərinin üstündə aparan və həll edən. Bir ölkənin ki azad insanları, bir ölkənin ki müstəqil mediyası boğuldu və o sıradan çıxdı, o zaman o ölkə batdı deməli. O mənada Qarabağ məsələsində növbəti dəfə bizim hökumətimiz, hörmətli hökumətimiz və ali rəhbərlik bilsin ki, Qarabağ məsələsində hər hansı bir addım, hər hansı bir güzəşt, bu bir mehmana yox, 1 milyon mehmana, 1 milyon əvvəl Zeynallıya başa gəlsə belə, Qarabağ məsələsində hər hansı bir addım Azərbaycan xalqı tərəfindən qəbul olunmayacaq. Əvvəz bir, belə çıxır ki, onda Qarabağ xalqı lazımdır, hakimiyyətə yox. Çünki Qarabağla bağlı hər hansı bir hərəkət olarkən anında qarşısı alınır. Valla, hakimiyyətin çox ciddi, indi bu tamam başqa bir mövzudur, hakimiyyətin çox ciddi və hər tərəfdən bir baskının altında olduğu məlumdur. Yəni, bu Qarabağı böyük qüvvələr hakimiyyətdən müəyyən yollarla almaq istəyirlər. Ortada Laçın dəhlizi məsələsi var, Kəlbəcər məsələsi var, onlar istisna olmaqla 5 rayonu vermək, sonra orada nə bilim müəyyən təpəliklərdir, strateji yüksəkliklərdir. Bu məsələnin biz uzun illər davam elədiyini bilirik. Amma əgər bu hakimiyyət bu xalqla bir yerdə, bu xalqı arxasına alaraq problemləri həll eləməsə, hər zaman qopu olacaq. İndi görünən odur ki, Qarabağın da monopoliyası buradadır. Bula bilsənlə, Qarabağa da kartof kimi baxırlar da. Kartof, pomidor. Doğrudan, nə tər ki, pomidor monopoliyası yaratdılar, şüşə monopoliyası, xalça monopoliyası, iynə sap monopoliyası. Biz gelib nə gətirə bilərik? İndi bu yaxınlarda gömrük sədri dedi ki, hamı banan gətirə bilər. Yalan deyil gözünün ortasına kimi. O bizim tələbə yoldaşımız olur. Mən onu tanıyıram biraz. Necə banan gətirə bilərsin? Get gətir görüm. Adamın bananını 2 gün orada saxlayarlar. Adam bütün varını, dövlətini müflis eləyər, iflas eləyər. Yəni, demək istədiyim odur ki, Qarabağa da bu ölkədə hakimiyyət monopoliya kimi baxır. Onlar əsəbləşirlər ki, bunlar kimdə Qarabağla məşğul olur? Kimdir bunlar?
Xocalı da bunların monopoliyasındadır. Bizim dərdimiz də, kədərimiz də. Sabah bizi ağlamağa belə qoymaya bilərlər ki, göz yaşı da bizim monopoliyamızdadır. Və belə bir ovqata salırlar. Dünyanın heç bir yerində, heç bir mərhələsində, indi Azərbaycanda olduğu kimi bir hadisə olmuyor, bu biləsiz. Və dünyanın heç bir zamanında bu dərəcədə xalqı heçə sayan və onun bütün problemlərini öz monopoliyasına alan bir sistem olmuyor. Ona görə indi əsəbləşirlər ki, Qarabağ məsələsində biz məşğuluq da, verəcək, verəcək, alacaq, alacaq da. Siz kimsiz ki? Bu məsələ həmin o siz kimsiz ki məsələsidir. Biz də burada sakit, sısqa, o zavallı səslər var bir-iki yerdə. Biz də deyirik ki, biz bu ölkənin, bu torpaqların altında və üstündə olan hər şeyin sahibiyik. Biz millətik. İndi bu millətin səsi bugün biraz sısqa gəlir, biraz zəif gəlir, biraz belə betər gəlir. Amma bu səs sel olacaq axı bir gün. Və son bir sualım, qısa da olsa buna xahiş edirəm, cavab verərdiniz. Son günlərin sosial şəbəkələrinin ən çox müzakirə olunan bir məsələsi İlqar Məmmədovun Real Partiyasının sədrinin məlum statusu. Buna sizin münasibətiniz? Sizcə belə rahatdır, statusu yazırsan və sonradan reaksiyanı görən kimi, o heç nə olmamış kimi götürürsən, silirsən. Allah İlqar Məmmədovun ömrünü uzun eləsin. Mən İlqar Məmmədov həbsdən çıxandan bir türlü bu məsələyə heç bir halda toxunmamağa çalışıram. İstəmirəm realçılarla yeni və böyük bir bizim qovuğumuz olsun. Mən onu qaynar qazana dəvət elədim, o gəlmədi. Mən onun azad sözdən, diri və canlı suallardan qorxduğu qənaətindəyəm. Onun ümumiyyətlə siyasəti, nə bilim, dilimiz rus dilidir, ikinci dilimiz rus dilidir, Rusiya bizi burada Cənubi Qafqazın ən böyük dövləti hesab eləyir, gözəl Azərbaycan qadınları ölkədən getməlidir, nə bilim, Allah bunun siyasətinə uğur versin. Hesab eləyirəm ki, İlqar Məmmədov gözlənləni vermir və gözlənləni verməməkdə də israrla davam eləyir. Allah yolunu açsın, qapısını açsın. Əvəz Bey, təşəkkür edirəm, vaxt sayırıb gəldiniz. Sağ olun, təşəkkür edirəm. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı Xural.com saytının baş redaktoru Əvəz Zeynalı idi. Sağ olun, salamat qalın.